Ölkənin birinci studiyasında növbəti qonağımız var. Böyük məmnuniyyətlə qonağımızı sizə təqdim etmək istəyirəm. Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin departament rəisinin müavini və hərəkət xidmətinin rəisi Elçin Məmmədov. Elçin Məmmədov, xoş gördük sizi. Xoş gördük. Əvvəla təbrik edirəm sizi qazanılan qələbələr münasibəti ilə. Və biz sizinlə təbii ki, yeni görülən işlərdən, yeni çəkilən xətlərdən danışacağıq. Amma ondan öncə biz gördük onlar hansı vandal hərəkətləri törədiblər. Təbii ki, dəmir yolu təsərrüfatına da çox ciddi şəkildə ziyan vurulub. Bu barədə danışaq ilk öncə. Layla xanım, çox sağ olun ilk öncə studiyaya dəvət etdiyinizə görə. Mən də fürsətdən istifadə edərək sizi, bütün kanal rəhbərliyini, xalqımızı bu möhtəşəm qələbə münasibəti ilə təbrik edirik. Həqiqətən biz 44 gün möhtəşəm bir günlər yaşadıq. Ard-arda qələbələrimiz oldu. Bu qələbələri bizə bəxş edən başda Ali Baş Komandamız olmaqla müzəffər ordumuza minnətdarıq. Həmçinin şəhidlərimizə Allahdan rəhmət diləyirik, onların ailələrinə səbir diləyirik, qazilərimizin isə tezliklə sağalıb sağlamlıqlarına qovuşmasını arzu edirik. Bilirsiniz, həmin şəhərlərimizdən, kəndlərimizdən olan video görüntüləri izləyirdik. Cənab Prezident də özü səyahət eləmişdi. O video görüntülərdən baxıb görürük ki, o mənfur düşmən orada demək olar ki, bütün infrastrukturu dağıdıbdır. Çətinliklə demək olar ki, nə zamansa orada insan yaşayıbdır, insan orada qrup yaradıbdır. Tamamilə daş-daş üstündə qalmayıbdır, şəhərlər, kəndlər, qəsəbələr xarabalığa çevrilibdir, bir sözlə belə desək. Təbii ki, digər sahələr olduğu kimi dəmir yol infrastrukturuna da çox ciddi ziyan dəymişdi orada. Nəzərinizə çatdırmaq istərdim ki, dəmir yollarının 240,4 km magistral xətləri, həmçinin 85,5 km uzunluğunda stansiya yolları, 23 ədəd dəmir yol stansiyası, onların inzibati binaları, tikili və qurğuları, hərəkət vasitələrimiz, vaqonlar, lokomotivlər tamamilə dağılara yararsız hala gətirilmişdi və misilsiz bir ziyan da dəmir yollarının infrastrukturuna dəymişdi. Bu istiqamətlərdən işğaldan öncəki tarixlərdə bizim demək Horadiz-Ordubad istiqamətində, həmçinin Yevlax-Xankəndi istiqamətində, indi bu xəttin 51 kilometrə yaxın sahəsi dağıdılmışdı. Həmçinin Mincivan-Qafan istiqamətində bizim yük və sərnişin daşımacılığı həyata keçirilmişdi. Kütləvi yüklər, sərnişin daşımaları həyata keçirilirdi. Lakin Ermənistan silahlı qüvvələrinin torpaqlarımızı işğal etməsi nəticəsində bu infrastruktur tamamilə dağıdıldı. Biz onları kadrlardan da görə bilirik. Lakin sentyabr ayının 27-si başlamış Vətən müharibəsi noyabr ayının 10-unda bizim möhtəşəm qələbəmizlə yekunlaşdı və cənab prezidentin də vurğuladığı kimi artıq bərpa işlərinə start verilibdir. Artıq müəyyən infrastruktur layihələrin görülməsi üçün sərəncamlar vardır ki, bu sərəncamlardan da biri də məhz Bərdə-Ağdam dəmir yolu xəttinin 45 kilometr uzunluğundakı Yevlax-Xankəndi dəmir yolu xəttinin o hissəsidir. Tamamilə düzgün vurguluyursunuz. Həmin Bərdə-Ağdam hissəsi uzunluğu 104 kilometr olan Yevlax-Xankəndi dəmir yolu xəttinin bir hissəsidir və onun uzunluğu 45 kilometrdir. Orada ilkin olaraq layihələndirmə və ilkin tikinti işlərinin aparılması üçün cənab prezident 5 milyon manat məbləğində vəsaitin ayrılması nəzərdə tutmuşdu sərəncamında. Təbii ki, bu işlərin görülməsi üçün də ilk öncə təhlükəsizlik tədbirləri görülməlidir. Yəni, bu xəttin çəkilməsi üçün bildiyiniz kimi mənfur düşmən oranın torpaq sahələrində saysız hesabsız minalar döşəmişdi. Həmçinin partlamayan silah sürsatlar vardır. Yəni, dəmir yol xəttinin 26 kilometr, hansı ki, vaxtilə işğal altında olubdur. Həmin ərazidə aidiyyatı dövlət qurumları təhlükəsiz işlərini gördükdən sonra həmin istiqamətdə dəmir yol xəttinin çəkilməsinə start veriləcəkdir. Hər halda siz də digər qurumlar kimi beynəlxalq ekspertləri dəvət edəcəksiniz. Bütün bu ziyanın araşdırılması istiqamətində daha sonra işlərə başlanılacaq. Təbii ki, təbii ki, cənab prezident də vurğulayıb ki, bəs dəymiş ziyan bütün, yəni həm Dağlıq Qarabağ, həm ətraf rayonlardakı dəymiş ziyan hesablanacaqdır. Həmçinin bayaq istiqamətlər, adını çəkdiyim istiqamətlər üzrə də dəmir yoluna dəymiş ziyanın hesablanması üçün müəyyən tapşırıqlar alıbdır, müəyyən təhlil işləri, araşdırma işləri aparılır hal-hazırda. Və digər tərəfdən dəmir yolu şəbəkəsinin qurulması üçün başqa nə kimi layihələriniz var? Ümumiyyətlə Zəngilanda Mincivan stansiyası deyiləm. Bu istiqamətlərdə nə kimi işlər görüləcək, nələr düşünülür yeni yollarla bağlı? İlk öncə Bərdə-Ağdam dəmir yol xəttinin bərpası nəzərdə tutulubdur. Vaxtı ilə bizim Horadiz-Ordubad istiqamətində dəmir yol xəttimiz mövcud oldu işğaldan öncəki tarixlərdə. Qeyd etmək istərdim ki, bu xətt vasitəsilə Naxçıvan Muxtar Respublikasının Azərbaycan
Respublikası ilə əlaqəsi təmin olunurdu. Yəni, Naxçıvanda mövcud olan yük qatarları Azərbaycan ərazisində, həmçinin əks istiqamətində, həm yük və həm sərnişin qatarlarının hərəkəti bərpa olunurdu. Və bu istiqamət üzrə də, yəni bildiyiniz kimi Naxçıvan Muxtar Respublikasına əlavə koridorun verilməsi məsələsi gündəmdə var idi, imzalanmış bəyanatda var idi və bu istiqamət üzrə də araşdırma təhlil işləri aparılmaqdadır. Sizə uğurlar və sizdən yeni şad xəbərlər gözləyirik və Ermənistan tərəfinin bəyanatına inansaydıq, onlar 20 ilə yaxındır ki, təxminən də şimal-cənub nəqliyyatı dəhlizi üzərində də işləyirdilər və təbii ki, biz nə qədər gözlədik, ortalıqda bir şey yox idi və istəyirəm siz bir peşəkar kimi deyəsiniz ki, Mehri dağlarından ümumiyyətlə dəmir yolu çəkmək bizim prezidentimizin dediyi kimi nə qədər dəli olasan ki, belə bir şeyi düşünə biləsən. Tamamilə haqlısınız, Layla xanım. Ermənistan həqiqətən dalandı, cənab prezidentin dediyi kimi. Çünki şimal-cənub nəqliyyat dəhlizini Azərbaycan işlədi. Dövlətin, hökumətin, cənab prezidentin dəstəyi ilə məhz şimal-cənub nəqliyyat dəhlizindən. Həmçinin bu layihələrə misal bir neçə layihəni biz göstərə bilərik ki, bizim ölkəmiz Azərbaycan Respublikası regionda liderdir. Həm Bakı-Tbilisi-Kars dəmir yolu xəttinin çəkilişi, həm şimal-cənub nəqliyyat dəhlizi üzrə gedilən işlər, həm Abşeron dairəvi dəmir yolu xəttinin inşası ona dəlalət edir ki, Azərbaycanda geniş infrastruktur işləri görülür, dəmir yolu istiqamətində, nəqliyyat istiqamətində geniş işlər görülür. Yəni, Azərbaycanı regionun bir hub bölgəsinə çevirmək üzrə əməli işlər görülməkdədir. Çox təşəkkür edirəm sizə studiyamıza gəldiyinizə görə, suallarımızı cavablandırdığınıza görə. Təbii ki, üzərinizə bundan sonra da böyük işlər düşür və bizi uğura aparan bu yolda, bu istiqamətdə sizə də bol-bol uğurlar arzuluruq və çox xahiş edirik ki, yeni xəbərləriniz olan kimi studiyamıza gəlib tamaşaçılarımızla bölüşəsiniz. Sağ olun, var olun, minnətdaram. Və təbii ki, biz buraxılışımızı burada yekunlaşdırırıq. Sabah yenə eyni zamanda və eyni məkanda ölkənin birinci studiyası olaraq xidmətinizdə olacaq. Və sonda istəyirəm, biz əgər dəmir yollarından, qatarlardan danışdıqsa, prezidentimizin çəkdiyi o sitatlardan, cümlələrdən, məşhur ifadələrdən birini də işlədim və bununla da yekunlaşdıraq. Ermənistan üçün qatar artıq getdi. Onlar bu qatara minə bilərlər, əgər bizim icazəmiz olarsa. Sağ olun, təşəkkür edirəm.